Salam, hörmətli izləyicilər. Deməli, biz hal-hazırda İsveçrənin Cenevrə şəhərində İBNE BMT binasındayıq. Hal-hazırda BMT-də İnsan Hakları Şurasının, BMT İnsan Hakları Şurasının 34-cü sessiyası keçirilir və bu sessiya ərzində Azərbaycanla bağlı, Azərbaycanda insan haklarının durumu ilə bağlı dinləmə keçirildi. Dinləmədə Azərbaycanı təmsil edən Emin Hüseynov, Ratin təsisçisi və Mehman Hüseynovun yeni həbs olunan blogger Mehman Hüseynovun qardaşı var idi. Həmçinin Beynəlxalq Mediyaya Dəstək Təşkilatından Gülnarə Axındova, həmçinin BMT-nin İnsan Hüquqları Müdafiəçiləri üzrə xüsusi məruzətçisi Michel Forst və İnsan Sərbəst Toplaşma Azadlığı üzrə xüsusi məruzətçisi Mayna Kiyayı var idi. Müzakirələrdə Azərbaycandakı insan haqları durumu müzakirəyə çıxarıldı və xüsusilə də siyasi represiyalar, QHT-lərə, mediyaya qarşı təzyiqlər və təqiblər müzakirə olundu. Emin bəy bizim müsahibimizdir. Emin bəy, təəssüratlarınız nə idi müzakirələrlə bağlı? Müzakirələr çox konkret məsələlər üzərində fokuslaşmışdı. Yəni, Azərbaycanda müstəqil səslərə, tənqidçilərə qarşı represiyalar, Azərbaycanın demokratik durumunun bərbad olmasından söhbət açıldı. Azərbaycanda işgəncələr faktları, Azərbaycanda insan haqlarına hörmətsizlik və bütün bunların başında Azərbaycan iqtidarının durmasından söhbət getdi. Və təbii ki, Azərbaycan hökumətinin nümayəndələri də iştirak eləmişdi burada. Burada Vaqif Sadıqov, Azərbaycanın BMT-dəki səfiri, yəni Cenevrədə nümayəndəliyin rəhbəri Vaqif Sadıqov, səfir Vaqif Sadıqov da iştirak edib və o da Azərbaycan hakimiyyətinə xas formada az qala ki, iştirakçılara yalan danışmaqda ittiham elədi. İmkanı çatsaydı, bəlkə elə biri bizə zaldaca, anındaca həbs edib, həbsə atardı. Yaxşı ki, o imkanları yox idi. Emin bəy, BMT-dən gözləntilər nədir? Siz Mehman Hüseynovun qardaşısınız. Mehmanın həm yerli səviyyədə, həm də beynəlxalq səviyyədə geniş şəbəkəsi var ki, hansı ki, onu dəstəkləyir. Beynəlxalq təşkilatlar onun işini izləyir və çox tez bir zamanda reaksiya verdilər. Nə gözləntiləriniz var? Əgər Mehman azad olunmasa, beynəlxalq səviyyədə Azərbaycan hökumətinə qarşı hansı tədbirlər görülmə imkanı var? Mən istəməzdim ki, təkcə Mehmana görə Azərbaycan iqtidar nümayəndələrinə qarşı hər hansısa tənbihlər və yaxud çağırışlar olunsun, sanksiyalar tədbiq olunsun. Mən istərdim ki, istənilən əsassız həbsdə olan bir şəxsə görə zülm çəkən şəxslərə qarşı bu haqsızlıqları yol verən Azərbaycan iqtidarı gec-tez cəzalandırılsın beynəlxalq hüquq normaları çərçivəsində. Bu təkcə tanınmış mehman kimi siyasi məhbuslarla yox, digər tanınmamış gənclərimiz var ki, onlar siyasi etiraz aksiyaları bildiriblər. Birisi gedib heykəlin üzərində qrafiti çəkib, o birisi gedib internetdə Facebook yaradıb, qrupu yaradıb ki, etirazlara çağırıb. Bütün bunlara görə həbsdə çoxlu sayda tanınmamış şəxslər var. Biz istəyirik ki, onların da səhsizlərinin boğulmasına görə kimlərsə məsuliyyətə cəlb olunsun. Və əminəm ki, gecdəyiz. Beynəlxalq hüquqi normallar çərçivəsində bu şəxslər, bu cinayətlərə əl atan şəxslər gec-tez öz belə deyək, məsuliyyətlərini konkret olaraq BMT-də çağırışımız buydu ki, ilk olaraq korrupsiya bulaşmış məmurlara qarşı, onların ailə üzvlərinə qarşı insan haqlarını pozan və işgəncələrə məruz qoyan insanlarımızı, günahı olmayan şəxslərə, işgəncələrə məruz üzləşdiyiniz təzyiq və təqdən sonra həbs ehtimalından sonra ölkə xaricində Azərbaycandakı media durumunun monitoringi ilə məşğul olmuşsunuz, jurnalistlərlə çalışmışsınız. İndi hazırki vaxtda Azərbaycanda medianın vəziyyətini necə qiymətləndirirsiniz? Mən deyərdim ki, media imkanı bir qədər son illər daha da geniş şəkildə şahələndirilibdir. Bura biz ənənəvi medianı yox. Bugün artıq cəmaat adi televiziyalara baxmır. Çünki televiziyalar yalandan başqa heç nə danışmır.
O biz gördüğümüz odur ki Azerbaycan'da bugün kısa konkret desek medyanın ateşe çap mətbuatının və yaxud ənənəvi elektron medyanın baskılarından söhbət yox, həm alternativ səslərdən söhbət gedir. Bugün yüzlərlə insanlar Facebook'da adı postlar yazdığı üçün həbsə atırlar. İnzibati həbslərə atırlar. Biz bilirik ki, müvəqqəti təcrizxanalarda referendumdan qabaq və yaxud birinci vice prezidentin təyinatından öncə hakimiyyət preventiv qorxu abhavası yaratmaq üçün insanları yüzlərlə müvəqqəti təcrid edirdi və deyirdi ki, baxın, yenə davam eləsəniz, sizi daha da ağır aqibət gözür. Ola bilsin, biz inzibati təqibdən cinayət təqibinə çevirə bilərik ittihamları. İnsanlar qərar aldı ki, eybi yox, mən 30 gün inzibatidə oturum, sakit başımı sallayayım, çıxın şölə bir də dinləyim. Meyman Hüseynovun da həbsi məhz difamasiyaya görə, söz azadlığına görə, tənqidə görə, işgəncə faktını, korrupsiya faktını açıqladığı görə, referendumdan söhbət açdığına görə bu cür ağır və birbaşa heç bir əsası olmayan məhkumluğu onu göstərir ki, Mehmanın timsalında Azərbaycan iqtidarı 10 minlərlə azad düşüncəli gənclərimizə göstərir ki, bax, kim Mehman olmaq istəyirsə, aqibəti bu olacaq. Amma mənim istəyim odur ki, buna rəhmən Mehmandan qabaq da həbsə atılmış gənclər olubdur. Sonra da olacaq, gənclər qorxmamalıdır. Gənclər haqq, ədalət naminə öz, belə deyək də, sülh, dinc yolla mübarizələrini davam elətdirməlidir. Dediyimiz bunlardır. Medianın vəziyyətindən danışmışkən o da qeyd edək ki, araşdırmaçı jurnalist, keçmiş siyasi məhbus Xədicə İsmail da bugün tədbirə qoşulmuşdu, amma o tədbirdə iştirak edə bilmədiyi üçün fiziki olaraq ölkədən çıxış qadağası olduğu üçün o Skype vasitəsilə qoşulmuşdu və BMT-ni, Azərbaycan BMT-ni, BMT-nin institutlarını, onun mərzəsilərini Azərbaycandakı vəziyyətə xüsusi diqqət yetirməyə və vətəndaş cəmiyyətinə xüsusi dəstək verməyə çağırmışdı. Qaydaq Mehmana, Mehmanla bağlı son xəbərlər nədir? Yəni, nə yeniliyi var Mehmanla bağlı? Mehmanla bağlı biz yeni vəkillərin işə cəlb olunmasını gözləyirik və Mehman özü yaxşıdır, hamıya salamlarını deyir, Şübərən təcrizxanasındadır, ona göndərilmiş kitablara görə, belə deyək də, içik hədiyələrə görə dostlarına çox minnətdardır, deyir ki, daha da çox kitab göndərin. Deyərdim ki, narahat olmasınlar Mehmana, geç tez haqq ədalət zəfər çalacaq və o da bizimlə bir yax burada olacaq. Elə bu mesajdan da məncə yetinləşdirmək olar. Çox təşəkkür edirik. Çox sağ olun.